yatdığım zindanları hesablasam, bəlkə 200 ildən çox ömrüm var. Sevdiyimin yolunda getmişəm. Həqiqətən bir sevgi yaşadıq. Sayılıb seçilən müğənnilərdən biri olubdur. Yəni mən onun qarşısında... Acizsən. Hə, acizəm, həqiqətən acizəm. Açıqlamasını istəyirəm. O sevgi adı altında oyun oynayanlar ki var, onlara qarşı çox amansızım. O şey yadlarına düşəcək, özləri bəlkə utanıb peşmansılıq keçirdəcəklər. Etiraf eləyib sevgisini və özü də ciddi bir qarşılıq gözləyibdir. Amma mən yəni müğənni insanlarla ailə qurmaq istəmirəm. Yəni, onlardan nə vaxt xeyir gəlib, kimi də gəlsin. Hakim olsaydı, mən ən birinci özümü cəzalandırardım. Onun sirrində.